təqviyyət nasionalizm əfrati. Həsən Ruhani əlavə edib ki, Vaşinqton özünün bu regionda mövcud olmasının səbəblərini izah etməlidir. Amerika Prezidenti Donald Trump isə BMT Təhlükəsizlik Şurasında çıxışı zamanı İranın nüvə və regional siyasətini kəskin tənqid edib. O, Vaşinqtonun Tehrana qarşı tətbiq etdiyi qadağalardan və dünya ölkələrinin həmin qadağalara riayət etməsinin vacibliyindən danışıb. İranın nüvə silahına yiyələnməsinin yol verilməz olduğunu bildirən Trump, İrana qarşı tətbiq edilən qadağalara riayət etməyən dünya ölkələrinə ciddi xəbərdarlıq edib. Amerikanın İrana qarşı qoyduğu qadağalara riayət etməyən ölkələr çox ağır nəticələrlə üz-üzə qalmalı olacaqlar. İran nüvə sazişinin imzalanmasından sonra qadağaların ləğvindən sui-istifadə edərək öz raket proqramını genişləndirib. Bu saziş imzalanmasından sonra İranın bölgədə yürütdüyü hücumçu siyasəti daha da şiddətlənib. İran rejimi sazişdən sonra əldə etdiyi pullarla terrorizmə dəstək verərək nüvə başlığı daşımağa qadir raket proqramını inkişaf etdirərək regionda hərc-mərcliyə səbəb olub. Bunun qarşısı alınmalıdır, deyə Trump vurğulayıb. Trump həmçinin həmin gün jurnalistlərə açıqlamasında İranın dağıdıcı regional fəaliyyətindən Tehranla imzalanmış nüvə sazişindən və tətbiq edilən qadağalar nəticəsində İranın ağır iqtisadi durumundan danışıb. O, bildirib ki, İran danışıqlar masasının arxasına qayıtmağa, Amerika ilə yeni bir müqavilə bağlamaq üçün müzakirələr aparmağa məcburdur. Heç bir ölkə son 6 ay ərzində, yəni mən nüvə sazişindən çıxandan sonra İran qədər dəyişməyib. Dünya rəhbərlərinin İran haqqında nə düşündüyü mənim üçün önəmli deyil. Hesab edirəm ki, İranlılar sonunda mənim yanıma gələcəklər və bizim yaxşı bir müqaviləmiz olacaq. Kim bilir, bəlkə də belə olmayacaq, lakin onlar ölkəyə hakim ağır durumdan çox əziyyət çəkirlər. Hazırda İranda inflyasiya sürətlə artmaqdadır. Onların pulu dəyərdən düşüb və bütün proqnozları səhv çıxıb. Küçələrdə hər gün mövcud vəziyyətə qarşı üsyanlar baş verir. Etirazlar keçirilir. Millət çörək belə ala bilmir. Xarici şirkətlər bir-birinin ardınca İranı tərk edirlər. Ölkə iqtisadiyyatı tamamilə çöküb. Durum isə faciə həddinə gəlib çatıb. Bir daha bildirirəm ki, onlar bizimlə danışıqlar aparmağa məcburdur, deyə Amerika prezidenti əlavə edib. Burada konsensus lazım. Trumpın xəbərdarlığına rəğmən Ankara Amerikanın İrana qarşı qadağalarını dəstəkləmədiyini və bu ölkə ilə ticarət əlaqələrini davam etdirmək niyyətindədir. Bu fikirləri Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib. Biz İran, Rusiya və digər ölkələrlə ticarət əlaqələrimizi davam etdirəcəyik. Türkiyə suveren və müstəqil dövlətdir. Əgər bu BMT-nin qadağalarıdırsa, biz qoşulacağıq, əks halda bunlara əməl etməyəcəyik, deyə Xarici İşlər Naziri qeyd edib. Bu ikiyüzlülük və çifte standart, evet, var.